Və xütbələr də buna xidmət edir ki, bu mövzuda bildiyimizi artıraq, biliklərimizi artıraq. Həm də Məhərrəm ayıdır, məclisimiz təvəssül məclisidir. Və İmam Hüseynə təvəssül eləyək, xahiş eləyək ki, əlimizdən tutsun. Bu zarafat məsələ deyil. Bundan üstün nə hacət ola bilər insan üçün ki, İmam Hüseyn əleyhissalamla onu istəsin. Mən tam səmimi deyirəm, ən əsas hacətlər üzdən biri Məhərrəm bitənə qədər bu olsun. Ağadan xahiş eləyək ki, əlimizdən tutsun, üzü ax çıxaq bu imtihanlardan. And olsun Allaha, bədənim lərziyə gəlir, mənim özümün, hamıdan çox özüm üçün narahatam, özüm üçün nigaranam və günü gündən də şəxsən özümün bu nigarançılığım artır. İcazə versəniz, bu söhbətimin bu hissəsində xəvaric haqqında danışaq. Və deyəcəm, niyə görə xəvaric haqqında danışmağı qərar almışam? Peyğəmbərin onlar barədə dediyi bir söz işarə edəcəm inşallah və Həzrət Əleyhisselamın sözünə işarə edəcəm. Biz dedik ki, axir əz zamanda ağır imtihanlar bizi gözləyir. Neyniyə ki, o imtihanlardan, kəsilənlərdən olmayaq, xəvaric ən gözəl ibrətdir. İbrət almaq üçün tarixdən ən əsas ibrətdir. Qısa şəkildə onlar haqqında istəyirəm danışaq. Tarixdə onlara mariqin deyilir. Mariqin sözünü bəlkə də eşidərsiniz. Onlara mariqin deyilir. Bu kəlməni birinci peyğəmbər işlədib onlar barəsində, öz zamanında. İndi dəqiq araşdıraq görək, mariqin deyiləndə nə nəzərdə tutulub, niyə bunlara mariqin deyilib? Peyğəmbər nə demək istəyib? Mə yantiqu anil həva, in huva illə vəhyun yuha. O özündən heç nə danışmır. Peyğəmbər nə deyirsə Allahın vəhyini deyir. Allahın sözünü deyir. Peyğəmbərin onlar barədə sözü Allah sözüdür. İcazə versəniz, Peyğəmbərin sözündən əvvəl Həzrət Əleyhisselamın onlar barədə sözünü danışım, hədisini deyim. Ki, sizdə sual yaranmasın ki, niyə biz bu zamanda xəvaricdən danışırıq? Xəvaric bir tarix daxı, niyə biz bu zamanda ondan danışırıq? Bu hədisi danışım ki, bəlli olsun ki, xəvaric təfəkkürü yaşayacaq hələ Həzrət Əlinin dilindən. Hadisə belədir. Bir nəfər gəldi xaricilərdən, xəvaricdən bir nəfər adam, qışqıra-qışqıra bu ayəni oxuyurdu. Lə hükmə illə lillah, onların dilinin əzbəri idi. Hökm Allaha məxsusdur, hökm Allaha məxsusdur, qışqırırdı və gəldi yaxınlaşdı Həzrət Əleyhisselama. Həzrət Əliyə təhqiramiz şəkildə İşarə elədi və dedi, lə hükmə illə lillah və ləv kərihə Əbil Həsən. Dedi, hökm ancaq Allaha məxsusdur, Əlinin xoşuna gəlməsə də. Belə təhqiramiz dedi. Əleyhisselam ona baxdı, buyurdu ki, innə Əbəl Həsən lə yukrəhu ən yəkunu hükmə lillah. Deyir, Əlinin acığı gəlmir hökmün Allaha məxsus olmağından, Həzrət Əleyhisselam dedi. Əlinin acığı gəlmir. Hükməllah əntəziru fikum. Deyir, mən özüm sizin barənizdə Allahın hökmünün çatacağını gözləyirəm. Əleyhisselam dedi. Mən də gözləyirəm ki, o ki, deyirsiniz, hökm Allaha məxsusdur, sizin barədə hökmünü görəcək yaxında. Bunu eşidəndə cəmaat başa düşdü ki, Həzrət Əli qərarlıdır, bunlarla vuruşsun. Başa düşdülər. Və dedilər ki, ya Əmir Əl-Möminin, siz bunları məhv eləyib, nabud eləyib, aradan aparmaq fikrindəsiz? Əleyhisselam gözəl cavab verdi. Buyurdu, innəhum lə yəfnun, onlar aradan getməyəcək. İnnəhum ləfi əslabir rical və ərhamin nisa ilə yevmil qiyamə. Onlar ataların sülbündə, anaların bətnindədirlər, qiyamətə qədər var olacaqlar. Onlar aradan getməyəcək. Fiziki olaraq məhv olacaq, amma o təfəkkür tərzi qalacaq, yaşayacaq və gələcəkdə də özünü biruzə verəcək. Bəli, 6000-dən 2000-ə ayrıldı, hamısını qılıncdan keçirdi Həzrət Əleyhisselam. Amma bunu bildirdi ki, mən bunları fiziki olaraq aradan apardımsa, bu düşüncə tərzi hələ yaşayacaq.
Bunlara marigin deyilir. Niye? Gidək Peyğəmbərin hədisinə. Və niyə marigin deyilir, izah edir Peyğəmbər salavatullah. Axirə zamanda da bunları tanıyaq və özümüz də Allah eləməsin ki, onlardan olmayaq. Məsələ çox ciddidir, mənim əzizlərim, çox ciddidir, çox ciddidir. Siz təsəvvür edirsiniz, hədislərə mən baxıram, ən narahat edici sözlər bu barədə danışılır. Təsəvvür edirsiniz ki, fəqihlərimizin bəzisi İmam Zamanın qətlinə fərman verəcək. Bunu hədisdə açıq mətinlə imamlar bizə bildirir. Fəqih İmam Zamanın qətlinə, ölümünə fərman verəcək. Onun ölümünü vacib eləyəcək. İstəyirəm açıq görək ki, bu nə xislətdir ki, bununla nəticələnir. Cəmaat gəldi Peyğəmbərin yanına, bir adamı təriflədilər. Xərqus ibn-i Züheyr. Bu adam haqqında Peyğəmbərə danışırlar. Ya Resulallah, belə bir adam var. Bilirsiniz necə Allaha ibadət eləyir, necə səcdə eləyir, necə rükü eləyir, namazı belə, orucu belə, duası belə. Hey təriflirlər Peyğəmbərə. İbadətdən doymur bu adam ya Resulallah. Peyğəmbər salavatullahın cavabına bax. Buyurdu ki, Lə ə'rifuhu, mən onu tanımıram. Gərək deyərdilər ki, başa düşdük, ağılları olsaydı. Peyğəmbər deyir, birini tanımıram. Necə ola bilər bir insan abiddir, bu boyda fəzilətli bir insandır. Peyğəmbər desin, mən onu tanımıram. Mən onu tanımıram. Tanımıram, yəni siz deyən adam deyil o. Bunu demək istəyir. Gərək deyərdilər, hə ya Resulallah, anladıq, başa düşdük. Bəsirət yox idi o cəmatda. Bəsirət yox idi. Dedilər, yox, ya Resulallah, necə siz onu tanımırsınız? Nə əcəb tanımırsınız? Deyir, bu söhbət əsnasında bu özü gəldi, girdi məscidin içinə. Daxil oldu məscidə. Dedilər, ya Resulallah, bundan danışırıq. Peyğəmbər nadir hallarda belə söz danışar. Rəhmət Peyğəmbəridir. Çox nadir hallarda. Buyurdu ki, Əmma inni ərə beynə əyneyhi səfxətən minə şeytan fələmmə rəə. Buyurdu ki, amma mən onun alnında şeytanın izini görürəm. Birbaşa belə, bunların təriflədiyi adama. Gözlərinin arasında, alnında şeytanın ləpirlərini, izini görürəm. Dedilər, yenə də ağıllanmadılar. Yox, ağa, ya Resulallah, siz nə danışırsınız? Bu belə abiddir, belə mümindir. Peyğəmbər ona baxdı, bir söz dedi, mən o sözü saxlayıram biraz axıra, onun üstündən keçirəm. O söz bunların psixologiyasını, bunların bugünə niyə qalmasını açıqlayır ki, niyə bu şeytanın ləpiri onun alnında neynir? Onun və onun kimləri tanıttırdı o sözdən. Onu hələ demirəm, birazdan qayıdar o sözə. Davamını deyirəm, Peyğəmbər davamında dedi ki, təsəvvür eləyin. Çox-çox təsirli bir hədisdir. Buyurdu ki, Ələ rəculun yəqtulu, bir nəfər varmı bunu öldürsün indi? Dedilər, ya Resulallah, siz nə danışırsınız? Biz bunu tərifləyirik. Deyirsən, heç nə siz müqəddiməsiz. Bir nəfər varmı indi bunu öldürsün? Bir nəfər var, durdu ayağa həmşəki kimi. Adını deməyəcəm, bəzi adları mən yaddan çıxardıram ki, onlar yadıma düşməsin. O adamlardan biridir. Həmişə tez dururdu, tez alışıb, tez sönən adamlardan biriydi. Durdu qılıncını götürdü, mən gedirəm onu öldürməyə, dedi, ged. Gəldi, bu da Subhanallah, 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 zikir deyir. Baxdı, La ilahə illallah zikri deyir. Qayıtdı ki, ya Resulallah, onu öldürə bilmədim, o Allahı zikr eləyirdi. Peyğəmbər təbəssüm elədi, dedi, bəs elə mən də onu deyirəm, asan məsələ deyil. Bir az söhbət elədilər, sonra dedi, ya Əli, get onu qətlə yetir. Həzrət Əli əleyhissalam çıxdı, gəldi, baxdı, dedi, ya Resulallah, bu gedib, yoxdur, tapa bilmədim məsciddə. Dastan yarım çıx qaldı. Məlum olur ki, məqsədi Peyğəmbərin bunu indi orada öldürmək deyil, başa salmaq istəyir, tanıttırmaq istəyir. Qayıdaq Peyğəmbərin demədiyi sözə, ondan qabaq da icazə verin, bir az da sonraya gedim. Qoy bunu deyim, sonra o sözə qayıdaq. Xərqus ibn-i Züheyr Huneyn döyüşündə qənimətləri böləndə Peyğəmbərə baxdı, dedi, İ'dil, İ'dil, ya Resulallah, ədalətli ol.
Peygamber'e dedi. Peygamber dedi, vay leke. Ve men ya'dilu izâ lem e'dil. Men adaletsiz olanda kim adaletli olacak? Menden adalet talep edilirse, ben Allah'ın elçisiyim. Biri dedi, koy bunun başını kesim. Dedi, daha keçdi. Keçdi, ben vaxtında deyirdim, keçdi. Bu çok fitnelere sebep olacak. Ondan sonra dedi ki, bunu görürsünüz Peygamber. Bu öz dostlarıyla elə ibadet eləyəcək ki, sizler onu görəndə özünüzü təhqir eləyəcəksiniz ki, biz də müminik, bu da mümindir. Mənim namazım hara, bunun namazı hara. Siz buna qibt eləyəcəksiniz, bunun ibadətinə, bunun səcdələrinə. Ondan sonra bax, gözəl söz deyir. Buyurur ki, yemruquna minəddin kəmə yemruqus səhmə minərrəmiyyə. Buyurdu ki, bunlar dindən bilirsiniz necə çıxacaq, ox kamandan necə çıxar elə. Oxu çəkərsən kamandan necə çıxar elə. Marik bak bu sözdəndir. Yamruğun, yəni çıxarlar. Bu adı xəvariz də dindən çıxmışlar deməkdir. Marik yəni sürətlə çıxar. Peyğəmbər şərh elədi. Dedi, heç kamanda onun izi də qalmaz. Qarşıda bir ova dəyər, ovu dəlib keçər, ovda da izi qalmaz. Yəni dinlərindən əsər alamət qalmaz bunların. Bunlar sürətlə çıxıb dindən gedərlər. Çox sürətlə. İndi qayıdaq buna. Səbəb nədir? Adam dindən çıxsın. Səbəb nədir? Qayıdaq bayaqki mövzuya. Bu ki məscidə daxil oldu. Cəmaat bunu təriflədi. Peyğəmbər dedi, bunun alnında şeytanın izini görürəm. Səbəbini açıqladı. Niyə bu şeytanın toruna düşüb? Ondan soruşdu. Dedi, düzünü de. Məscidə ayaq qoyanda öz-özünə düşündünmü ki, bunların heç biri imanda, ibadətdə mənə çata bilməz. Dedi, hə, ya Resulallah, bunu düşündüm. Vəssalam. Kökü açıqladı Peyğəmbər, psixoloji portretini cızdı bu insanların. Niyə bir insan dində ola ola, dindən çıxır belə sürətlə? Heç nə, sadə səbəb. Səbəb budur ki, ibadət nəticəsində təkəbbür əhli olur, özündən aşağı baxır insanlara. Yadınızdadır ki, keçən cümə dedi, qərar idi ki, ibadət təkəbbür aradan aparsın. İbadətin fəlsəfəsi budur. Xanım Fatimə Zəhra buyurur ki, namazı Allah vacib buyurdu ki, təkəbbür aradan aparsın. Təkəbbürlə mübarizə üçün. Amma bəziləri ibadət eləyir, təkəbbür aradan getmir və təhlükəlisi budur ki, təkəbbür ibadətin arxasında gizlənir. Bu təhlükəli bir vəziyyətdir. Niyə görə təhlükəlidir? Çünki ibadətdən uzaq adam təkəbbürlüdürsə, deyirsən ki, bir gün gələr ibadət eləyər, inşallah düzələr. İbadət eləmir axı. Elə bil ki, biri xəstədir, deyirsən inşallah dərman atar, düzələr. Dərmanı ibadətdir. Biri gəlib ibadət eləyib, dərmanı qəbul eləyib və artıq sağalmayıbsa bu təhlükəlidir. Çünki bu, deyirsən ki, müalicə də effekt vermir, həkim də namid olur. İbadət eləyib təkəbbürlü olan adam təhlükəli vəziyyətdədir. İbadətdən uzağa ümid var, deyirsən inşallah gələr bir gün, ibadətlə əylər durar bu təkəbbürün pasını tökər qəlbindən. Bir adam ibadət eləyib təkəbbürünü böyüdürsə, dərmanı dərdinə çevrilirsə bunun, onda əlat çox çətindir bu insanlara. Əlat çox çətindir. İnsan üçün ən böyük bədbəxti budur ki, deyən mən yaxşıyam. Sizin əllərinizdən, ayaqlarınızdan öpürəm, bu söz özünüz barədə deməyin. Heç bir halda deməyin. Bu çox təhlükəli bir haldır. Mən üzr istəyirəm, sizə təhqir olmasın. Məsələn, bu sözləri işlətməyə məcburam. Məsələn, sən araqçən deyilsən, sən qumar oynayan deyilsən, oğurluq eləyən deyilsən, abidsən, yaxşı adamsan, cürətin varsa, cürətiniz varsa əgər, bu yaxşı işlərinizə görə özünüzdən razı olun, hazırlaşırsan həmin o Hərqus ibn-i Zuhayr olmağa. Kaş sizə hörmətsizlik olmasın. Ümumi deyirəm, kaş araq içən olardın, özündən narazı aldı olardın. Bundan daha yaxşı. İbadət eləyib araq içənə yuxarıdan aşağı baxmaqdansa, bunu hədislər deyir, valla. Deyir, günah eləyib özünü danlamaq daha yaxşıdır. Kaş sən heç bu ibadətə gəlməzdin. Yenə də ümid var idi sənə.
Mən bunu məsciddə deyirəm, amma bu sözün məsuliyyətini anlayaraq deyirəm. Cavab verməyə də hazıram bu sözüm üçün. Hünərin varsa, indiki halından ki, günahlardan uzaqlaşmışsan, kimisə görəndə dinən ki, mən bundan yaxşıyam, vay onda sənin halva. Bu kifayətdir. Ged Allaha yalvar ki, Hərqus ibn Züheyr olmayasan. Ged Allaha yalvar ki, bir gün dindən çıxmayasan. Ged Allahdan yapış denən bu alçaq xisləti mənim rəyimdən çıxardı. Fəqihsən, alimsən, müctehidsən, imam cəmaatsan, axundsan, hər kimsən, kitab oxumusan, savadın var, hünərin var, bax cəmaata denən mən bunlardan yaxşı din tanıyıram. Hünərin var, bunu de. Gör bu xislət sənin başına nə oyun açır axırda. Gör səni nə vəziyyətə qoyur. Necə ox kamandan çıxar, Peyğəmbər vurur ki, bunlar Allahın dinindən belə çıxacaq. Peyğəmbər bunların psixologiyasını, səbəbini, kökünü açıqlayır. İmam Hüseyn əzadarısan, aşura günü əza saxlamısan, hünərin var özündən razı ol. Sən ki əzadarsan, daha çox borclusan İmam Hüseynə. Daha çox minnətdar olmalısan. Sən ki məhərrəmdə onun məclisinə gəlirsən, sənə daha çox inayət eləyib, daha çox başın aşağı düşməlidir, təşəkkür eləməlisən. Ziyarət aşuranın axırında səcdəyə gedib nə deyir? Allahümme ləkəl həmd, həmdə şakirinə lək alə musabihim. İlahi sənə təşəkkür eləyirəm ki, bunları mənə tanıtdırdın. Əzadarlıq səbəb olur ki, başı aşağı insin insanın. Mənim 43 yaşım var, bu adamlardan o qədər görmüşəm bu yaşımda. Ki, biraz ibadət eləyiblər, biraz xidmət eləyiblər, ayaqlarının altını görməyiblər. Elə bədbəxt olublar gözümün qabağındadır. Heç kəs də bilmir mən kimdən, nədən danışıram. Nə inirsən elə, demə ki, kimdənsə yaxşıyam. Bu hədisi mən çox demişəm. İmam Rıza əleyhissalam buyurdu ki, müminin yox, ağıllı adamın 10 əlaməti var. Bir-bir sadaladı. 10'a çatanda 9'un dedi. 10'a çatanda dedi, əl-aşirə və məl-aşirə. Amma 10'uncu, nədir 10'uncu? Məlum oldu ki, bu 10-cu çox mühüm xüsusiyyətdir ki, diyandı onun üzərində. Əl-aşirə və məl-aşirə, 10-cu, amma nədir 10-cu? 10-cu budur ki, gördüyü hər adamı özündən üstün hesab edər. Hər bir adamı özündən üstün hesab edər. Ax, o araq içir, günah eləyir, aşkar mən eləmirəm. Necə deyim ki, o məndən üstün? Deyilən ki, onun eybi aşkardır, mənim eybim içimdə gizlənib bəlkə, xəbərim yoxdur. Xoş halına ki, eybi aşkardır, göründüyü kimidir. Mən ki, əba qəba giymişəm, ya heç əba giyməmişəm, məsələn, din iddiasındayam, əzadaram, filanam, bəlkə mənim içimdə gizlənib xarab-xarab xislətlər, mənfi xislətlər. Yaşı səndən çoxdursa denən məndən çox ibadət eləyib. Yaşı səndən azdırsa denən məndən az günah eləyib. Özü və dəlillər tap, amandır ki, heç kəsdən özü üstün bilmə. Bu təvazu sizə lazım olacaq imam zamanın zuhurunda. Bu təvazu sizə lazım olacaq. Bu kömək eləyəcək sizə. Bunu yaddan çıxartmayın ki, hamınızdan pisi danışır bunu sizə. Elə bilməyin ki, mən öz işlərimi düzəltmişəm, gəlib sizə ağıl qoyuram. Siz çox yaxşı adamlarsınız ki, gəlib məni dinləyirsiniz. Mən bilmirəm sizə nə cavab verəcəm qiyamət günündə ki, gəlib mənim söhbətimə bir saat vaxt qoyub məni dinlədiniz. Yəni, mənim iddiam yoxdur ki, mən nəyəsə, mən başa düşdüyümü sizə çatdırmağa borcluyam ki, siz mənim əlimdən tutasınız. Siz mənə kömək eləyəsiniz. Şəhidlərin məktublarını oxuyun, mən oxumuşam, bir kitab vardı məndə. Şəhidlərin məktubları, hamısının bir xüsusiyyətini vurgulamaq istəyirəm ki, hamısı deyirdi ki, məktublarının hamımızdan üzr istəyirik, halal eləyin bizi. Hamının qarşısında özlərini ən aşağı bilirdilər, anadan üzr istəyir, atadan üzr istəyir, qonşudan, dostdan, bağışlayın, layiqli ola bilmədi, üzr istəyir, taxsırımızdan keçin. Bu xislət insanda olsa çox yaxşıdır, çox fəzilətlidir. İstəyirsiniz imtihandan kəsilməyəsiniz, özünüzdən razı olmayın. Heç bir halda ibadət elədiyicə daha çox başınız əyilsin, daha çox borclu olun.
Allah'a deyin ki, ilahi, məni gətirmisən sən bu yola, doğrudan da sənə minnətdaram. Mən belə deyirəm həmişə. Mənim kimisinə yer vermisənsə, mən lap xəzalətdən gərək ölüm. O bir ibadət eləmir, bilmir. Mənə ki inayət eləmisən, lütf eləmisən, sənin lütfə görə hər dəfə namazımıza görə təşəkkür eləyək. Axı, mən bilirəm bu namaza layiq deyiləm mən. Mən bunu bilirəm, özüm bilirəm, heç kəs bilməsə də. Qiyamətdə biz çox xəcalət çəkəcəyik Allahın lütfü qarşısında. Bizi qəbul eləyibsə Allah onun ağalığının nəticəsidir, onun böyüklüyüdür. Öz adımıza yazmayaq valla bu şeyləri. Şəhidlər Kərbəlada xəcalətdə olacaqlar. Şəhidlər İmam Hüseynin lütfünü görəndə Kərbəla şəhidləri xəcalət çəkəcək. Onların bir fəziləti var idi. Mən deyirəm qanlarından qiymətlisi o idi. Onların hər biri xəcalətdə aldı dünyadan köçdülər. Nigaran ki, görəsən ağa bizdən razı da yox. Bir dənə adam təsəvvür eləyin, nigarandır. Üzünün təsəvvür eləyin, üz ifadəsini. Nigarandır, belə... Rəngi qaçmış, solmuş halda baxır. Onların hamısı can verəndə İmam Hüseynə o şəkildə baxırdılar. Gözlərinə baxırdılar ki, gözlərindən oxusunlar, görsünlər. Ağa bunlardan razı deyə yox. Bax, bu xislətləri onları ucaltdı. Yoxsa çox adamın qanı tökülüb. Çox adamın qolu kəsilib. Əbəlfəz ağanı əbəlfəz eləyən onun İmam Hüseynin müqabilində xəcaləti idi. O demədi, qolum kəsildi, gözümə ox dəydi. O dedi, su gətirə bilmədim. Onu deyə dünyadan köçdü. Təxsirini qabartdı, kiçiliyini qabartdı. Heç nəyə böyülənmədi. Əzadarlıq bu xisləti bizdə yaradır. Məhərrəm əzasının bir fəlsəfəsi budur ki, İmam Hüseyn bizi çağırır, Allahın inayəti bizi bura dəvət edir. Zirvəni göstərir, deyib, bax adamlar, onlar da adamdır, sən də. Ki, başın aşağı insin. Başın aşağı insin. Təvazökar olasan. Ayətullah bir ucirdi, arif bir adam idi. Bilirsiniz də, irfanı tərəfi də var idi onun. Hətta deyir, mələklərin get-gəlini hiss eləyirdim gəncliyimdə. Göz, ömrünün son vaxtlarında gözü zəifləmişdi, gözü ağrıyırdı. Deyir, gedirdi əzadarlıq dəstəsinin dalıcan, ayaqlarının torpağını götürüb o əzəmətdə müctəhid gözünə çəkirdi. Və şəfa tapırdı ondan. Şəfa tapdı ondan. Əzadarlıq və əzadarlara təzim, ehtiram, təvazokarlıq çox şey verir insana. O ki, Rozaxan oxuyur, deyir, cavab ver mərsiyə, səs ver. Bilirsiniz nə yaxşıdır o səs vermək. Sən özün üçün bir alimsən, professorsan, müdürsən, rəissən, gəlmirsən burada mərsiyə sinə vurursan, onun dediyi sadə beyti təkrar edirsən. Bunlar hamısı bunun üçün nəzərdə tutulub ki, insan təkəbbürdən azad olsun. Adam var özünə sığışdırmır, kənarda dayanır, ağzını da tərpətmir ki, mən durub indi nəsə bir mərsiyə deyəcəm. Bunların hamısının hesab kitabı var insan üçün. Bu sözləri mən danışmağı çox xoşlamıram, çünki çox sui-istifadə edilir. Amma bəzən söz gəlir məcburam deyəm, deyəsən Əllamə Bəhrül Ulum idi, deyir cəmaat dəstə-dəstə Kərbəlada Beynül Hərəməyində qaça-qaça gedirdi, bu da böyük əzəmətli müctəhiddi, birdən gördülər ki, əmmaməsini çıxartdı, girdi dəstənin içində qaça-qaça getdi İmam Hüseynin Hərəminə. Dedilər, aha, ayıbdır, mərcəy təqlid, siz də qoşuldunuz bu cəmaata, deyib, baxdı, deyir, neyinim ki, İmam zamanı gördüm cəmaatın içində qaçan yerdə İmam Hüseynin Hərəminə, mən necə kənarda dayana bilərdim. Bu xüsusiyyət, bu təvazokarlıq insana çox böyük fəzilət verir. Rozənin bir fəlsəfəsi budur. Ne, kim olursan, ol gəlirsən, bura xəcalət çəkirsən. Kərbəlada ziyarətdə olanda mən dedim bizlə gedən qardaşlara. Mən orada dedim ki, siz əziyyət çəkdiniz, avtobus ola bilər, biraz gec oldu, biraz isti oldu, biraz soyuq oldu, bilmirəm. Amma yadınıza salın ki, Hüseynin balaları bu yolda gedəndə döylə-döylə gediblər. Vəssalam, sənin əziyyətlərin heç. Baxırsan, deyirsən, mən nə inədim ki? Yeməyim biraz gecikdi, narahat oldum. Onların qabağında yemək yiyirdilər, qoxusunu hiss eləyirdilər, yemək onlara vermirdilər. Kərbəlaya çatanda ən böyük adamların başı dikilir aşağı. İmam sən belə bir iş görür. Niyə bəziləri dindən çıxır? Çünki özündən razı olurlar. Bir dənə Quran ayəsi oxuyayım, ondan qabaq bir söz deyim ki, yaxşı söz bilirsiniz çoxdur da,
çoxdur yaxşı söz. Amma yerində deyilməyən yaxşı söz bəzən küfür hökmündədir. Yerində danışmayasan bir sözü. Bax bu yaxdı deyir, ayə deyir, hökm Allaha məxsusdur. Ayə deyir amma küfr eləyir. Yerində danışmır. Quran müqəddəsdir, niziyə taxıldısa ona hörmət eləmək küfürdür. Həmin o Qurana. Kindi öpüb gözümüzə qoyuruq. Ələl-Əsan dedi, Qurana baxmayın. Qurana sipər eləyib məni vururlar. Haqqı əzirlər. O Qurana, o məqamda onun ehtiramına oturmayın ki, onlar Qurana niziyə taxıblar. Zahir pərəst olmayın. Bunu ne için dedim? Mən ki bugün ilin günün bu vaxtında xütbəmi təkəbbürə həsr eləmişəm. Siz deyə bilərsiniz ki, İndi nə lüzum var ki, Məhərrəmin cüməsində bir saatdir bizə təkəbbürdən danışırsan? Bunun cavabı budur ki, biz əvvəla hansı hadisəni qeyd edirik? Biz Məhərrəm hadisəsini qeyd edirik. Məhərrəmdə məhəbbət iddiasında olanlar xəyanət elədi, İmam Hüseyn öldürdü. Bunu yaddan çıxartmayın. Məhəbbət iddiasında olanlar, Əhl-i Beytin sevgisinin iddiasında olanlar İmam Hüseyni qətlə yetirildi. İmam Hüseynə xəyanət olundu və axirə zamanda da yenə də bu dəstənin içindən çıxacaq. İmam zamanın düşmənləri, bax, demirəm bu cəmaatdan, indi burada oturanlardan hörmətsizlik olmasın, amma bax, bu dəstədən çıxacaq. Yəni, bu dindar Əhl-i Beyt tərəfdarı olmaq iddiasında olanlardan çıxacaq və əgər bunlardan çıxacaqsa səbəb axtarmaq lazımdır. Niyə? Mən də deyirəm səbəblərdən biri təkəbbürdür. İndi görün mən lazımlı söz danışıram yoxsa yox. Görün nə qədər mühüm mövzudur ki Peyğəmbər ona baxdı dedi sən indi fikirləşdin hamdan üstün sən bunun qətli vacibdir. Bu fəsad mənbəyidir. Bu küfrün mənbəyidir. Bəli, axirə zamanda yaxşılar pis olacaqlar. Hədislərə baxın, İmam Zamanın zuhuru təxirə düşmür. Ona görə ki, məsələn, fəsad mərkəzləri, barlar, kazinolar açılır, zülüm, küfür dövlətləri qüdrətlidir. Bunu demir, deyir, möminlər gecikdirir, naxalis möminlər. Hamı gəlib dolub, bilmirsən kim kimdir, onlar gecikdirir.